Hər vaxtınız xeyir, mən Leyla Səməndər. İyunun 8-nə olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 16-20, gündüz 23-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə arabir duman olacaq. Şərq küləyi bəzi rayonlarda arabir güclənəcək. Havanın temperaturu gecə 15-19, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 6-11, gündüz 13-18 dərəcə, bəzi yerlərdə isə 22 dərəcəyə dək isti olacaq. Misə TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq gününüzün hər zaman xoş keçməsi diləyilə. Sağlıqla qalın.